Milli Məclisin sədri Sahibə Qafarova ölkəmizdə səfərdə olan Vyetnam Sosialist Respublikasının baş prokuroru Nguyen Thienin başçılıq etdiyi nümayəndə heyəti ilə görüşüb. Spiker Sahibə Qafarova səfərin Azərbaycan və Vyetnam arasında əlaqələrin inkişafına öz töhfəsini verəcəyinə inamını bildirib. Görüşdə iki tərəfli əlaqələrin güclənməsində ali və yüksək səviyyəli qarşılıqlı səfərlərin müstəsna rolu qeyd olunub. Azərbaycan prezidentinin Vyetnama, Vyetnam prezidentinin isə Azərbaycana səfərlərinin münasibətimizin dinamikasını müəyyən etdiyi diqqətə çatdırılıb. Bildirilib ki, ölkələrimiz beynəlxalq təşkilatlar çərçivəsində səmərəli əməkdaşlıq edirlər. Bu baxımdan qoşulmama hərəkatının parlament şəbəkəsinin əhəmiyyətindən danışan Milli Məclisin sədri Vyetnamı bu platformada fəal iştiraka dəvət edib. Milli Məclisin sədri Vyetnam parlamenti ilə qarşılıqlı əməkdaşlıq, parlamentlər arası əlaqələr üzrə işçi qruplarının fəaliyyəti, parlamentlər arasında əlaqələrin genişləndirilməsi perspektivləri barədə də fikirlərini bölüşüb. Nguyen Thien iki ölkənin prokurorluq orqanları arasında əlaqələrin inkişafından bəhs edib və rəhbərlik etdiyi qurumla Azərbaycan Baş Prokurorluğu arasında imzalanmış sənədlərin əhəmiyyətindən və əməkdaşlığın perspektivlərindən danışıb.